Bakı şəhərinin Xətai rayonu ərazisində Nobel prospektinə paralel dəniz kənarı avtomobil yolu salınır. Artıq bir neçə aydır yeni avtomobil yolunda tikinti işləri aparılır. Uzunluğu 2 kilometr, eni 45 metr olacaq yol öz başlanğıcını Neftçilər prospektinin sonundan götürür. Yolun Nobel prospektinə paralel olan hissəsi 1,4 kilometr olmaqla 8 hərəkət zolaqlı, qalan hissələri isə dənizə perpendikulyar olmaqla 6 hərəkət zolağından ibarət olacaq. Azəriyol Servis Açıq Səhmlər Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Pünhan Mürsəliyev bildirdi ki, yeni dəniz kənarı avtomobil yolunda 3 piyada keçidi, həmçinin piyadaların rahat hərəkəti üçün səkilər salınacaq. Artıq piyada keçidlərində karkasların quraşdırılması, beton işləri gedir. Yəqin ki, ərazi boyu kommunikasiyalar, eyni zamanda tikinti altına düşən maneələr vaxtında köçürülə bilsə, 2014-cü ilin birinci rübündə həmin bu yolu istifadəyə vermək mümkün olacaq. Bir sözlə, yeni yol istifadəyə verildikdən sonra Neftçilər prospektindən Nobel prospektinə avtomobillərin hərəkəti həm daha rahat, həm də əlavə vaxt itkisinə yol vermədən həyata keçiriləcək. Sevinç İskəndərova, Zaur Musayev, Hümbət Məmmədov, Azərtac.